Hörmətli izleyicilerimiz, artık seçki günü gelip çatdı. Bu günü herkes səbirsizlikle gözləyirdi. Nihayet ki, ülkemizde bugün 7 fevral növbədən kənar prezident seçkiləri keçiriləcəkdir ki, və birazdan seçki məntəqələri seçkilərə və seçicilərə açıq elan ediləcəkdir. Saat 8-dən etibarən insanlar öz yaşadığı ərazidə məntəqələrə gedərək, məntəqələrə yaxınlaşaraq öz namizədlərinə rahat şəkildə səs verə biləcəklər. Məntəqə açıq elan olunur. 21 saylı seçki məntəqəsindəyik hal-hazırda. Məntəqə seçicilərə açıq elan edilibdir. Buyurun, xeyirli olsun, keçin. Keçin, zəhmət olmasa kabinaya. Xeyirli uğurlu olsun. Buyurun kabinaya. Siz oradan yıkılmışsınız. Buyurun. Buyurun. Xeyirli olsun. Yaxınlaşın kabinaya. Orada qeyd edin. Kabina, kabina, kabina. Basın kabinalarınız var. Ən gözəl gündür bugün bizim üçün. Yəni prezidentimizi yenidən biz seçirik. Onun hər kəs öz düşündüyü, öz nəzərində tutduğu namizədi səsləndirdi bugün. Bəli, bəli. Çinara xanım, səs verməyə gəlmişsiniz. Bəli, səs verməyə gəlmişəm. Necədir bax bugün, necə özünə, əhval ruhiyyə necədir? Bayram kimi, necə olsun. Əsil bayram kimi, bəli. İcazələr. Buyurun. Gəlin yaxınlaşın xanım. Buyurun, keçin kabinaya. Siz barınağınızı yıqlanın? Bəli. Vurulur? Bəli. Ünvan, qeyd olun, hər bir şey qarşısında.
Salam. Bugün Azərbaycan xalqı son 30 ildə ilk dəfə bütöv Azərbaycan ərazisində prezident seçkilərinə gedir. Və xalq çox qürurlu gedir buna. Çünki qalib ölkənin qalib oğluna və qalib liderinə səs verməyə xalqın hamısı ürəkdən istəyir. Görürsünüz, mən burada müşahidəçi kimi iştirak edirəm və siz də çəkilişlərə aparırsınız. Xalq necə gəlir, necə böyük ruh yüksəkliyi ilə, sanki zəfərin qeyd eləyir. Bizim xalqın sındırmaq olmaz. Bizim xalq qalib xalqdır və bir daha öz səsinə, öz seçki hüququndan istifadə edərək, öz səsini istədiyi liderinə verməklə bütün dünya Azərbaycan xalqının qalibiyyətini sübut eləyəcək və bütün Azərbaycanda bu qalibiyyətlə bir daha bütün dünyada öz başımıza dik tutub gəzəcək.21 sayılı seçki məntəqəsinin sədri Salahova Dürdanə Mətləb qızı. Bugünləri ölkəmizin tarixində, tarixi siyasi belə deyək də, tarixi əsaslanaraq əlamətdar bir gündür, tarixi bir gündür. Azərbaycan xalqı öz prezidentini seçir. Nümayəndələr arasından öz sərbəst olaraq sərbəst fikrə malikdirlər və sərbəst prezidentlərini seçə bilərlər. Və bugünləri o baş verir. İnsanlar azad, ədalətli seçki keçiriləcək və insanlar da buna, belə deyək, sərbəst olaraq gəlirlər və gəlməkdə davam edirlər. Çox böyük axın var. İnsanlar öz, belə deyək, namizədini sevərək seçirlər. Biz də sevərək xidmət edirik.